Hər vaxtınız xeyirli olsun. Instagram və YouTube kanalımızın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Sabunçu rayonunun Zabrat bir qəsəbəsində 2 sot yarımda 4 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev 2 sot yarımda 12 daş kürsülü qoşadaşla dikilib. Geniş həyəti var, ağac gül əkmək üstündə torpaq sayısı saxlanılıb. Evin altında qaraj və əlavə yardımcı otaqlar da var. Yaşayış üçün də yararlıdır, əgər istəsəniz. Yaşayış eləmək də mümkündür. Birinci mərtəbəni. Qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Gördüyünüz bu yerdə besitka üçün nəzərdə tutulub. Qiyməti bazar qiymətinə uyğundur. Hər kimi qismət olacaqsa Allah xeyrini versin. Evin sağ tərəfində də ara məsafəsi saxlanılıb. Yerləşdiyi yer də yaxşı yerdədir. Marşrut dayanacağına yaxındır. Ətrafında bir neçə market də var. Gördüyünüz kimi koridor sistemi ilə dikilib. Girişi dəhliz hissəsi genişdir. Aboy vurulub kombi istilik sistemi xətti çəkilib. Evə daxil olarkən sağ tərəfdə mətbəx yerləşir. Mətbəxi hardasa 4.5-ın 3.5-adır. Pəncərləri böyükdür, işıqlı həyət evidir. Onu da qeyd edim ki, dəyərli izləyicilər, qoşadaşla dikilib. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6.5-ın 4-ədir. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub. Əlavə sualınız olsa, zəhmət olmasa nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil oluruq yataq otaqlarına. Bu yataq otağı uşaq otağı üçün nəzərdə tutulub. 3.5-ın 3-ədir. Santar qovşağıdır. Santar qovşağı istifoldur. Daxil oluruq növbəti yataq otaqlarına. Ümumiyyətlə otağın ölçüləri genişdir. Bu yataq otağının ölçüsü 4.5-ın 4-ədir. Bu otaqda həmçinin 4.5-ın 4-də. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün minnətdaram.